Salam mənim şirin, şəkər, gözəl dostlarım. Əziz dostlar, bu gün mən sizə qarğa və tülkünün nağılını danışacağam. Biri var imiş, biri yox imiş. Ancaq heyvanların yaşadığı, insanların girmədiyi bir meşə var imiş. Burada olan heyvanlar çox mehriban yaşayırmışlar. Ancaq bu heyvanların yola getmədiyi tək bir heyvan var imiş. O da özünü bəyənmiş, kibirli qarğa imiş. Qarğa öz yeməklərini heç kəslə paylaşmaz, hətta başqa heyvanların da yeməyini oğurlayarmış. Bütün heyvanlar onun əlindən təngə gəlmişdilər və belə qərara gəlirlər ki, ona dərs versinlər. Heyvanlar arasında ən ağıllı olan tülkü deyir, onun dərsini mən özüm verəcəyəm. Bir gün qarğa yemək dalınca gedir. Bir müddət sonra ağzında böyük bir pənir parçası ilə geri qayıdır. Bir ağacın budağına qonur. Uzaqdan ona baxan tülkü qarğanın ağzındakı pənir parçasını qapmaq qərarına gəlir. Qarğanın qonduğu ağacın altına gəlir və deyir, Qarğa qardaş, yediyin nədir? Birinci dəfədir belə bir şey görürəm. Qarğa cavab verir, Bunun adı pendirdir, bunu insanlar yeyir. Pendirini mənimlə paylaşarsan? Olmaz, dedi qarğa. Tülkü nə qədər elədisə, qarğanı razı sala bilmədi. Tülkü qarğanın özündən razı, kibirli olduğunu bilirdi. Ona görə fikirləşdi ki, pendiri almaq üçün qarğanın kibrindən istifadə edə bilər. Tülkü dedi, Əslində, mən bilirsən bura niyə gəlmişəm? Qarğa ağzındakı pənir düşməsin deyə ağzını açmadan soruşdu. Niyə? Tülkü cavab verdi. Eşitdim ki, bu meşədəki ən gözəl səsli quş sən imişsən. Sən oxuyanda bütün heyvanlar heyranlıqla sənə qulaq asırlar. Mənə də bir mahnı oxu, o gözəl səsini mən də eşidim. Evimə gedəndə dostlarıma səndən danışım. Qarğa bu sözləri eşidəndə çox fəxirləndi. Mahnı oxumaq üçün ağzını açanda pendir ağzından aşağı düşdü və tülkü pendiri göydə qapıb yedi. Qarğa kibirliliyi ucbatından yeməyini itirdi. Tülkü dedi, bundan sonra ortalıqda kibirli-kibirli gəzmərsən. Nə deyiblər, ağıl-ağıldan üstündür. Qarğa öz hərəkətindən çox utandı. Bundan sonra kibirindən əl çəkdi və heyvanlarla mehriban dolanmağa başladı. Nağılımızsa burada qurtardı. Sağ olun uşaqlar, gələn görüşlərə dək.